Selam dostlar, hoş gördük her birinizi. Bugünlerde komşumuzla bir yerde kovurma hazırlayırız. Naxçıvan kovurması. İnşallah yaşarlar. Qovurmanı hazırlamaq üçün ətin üzərinə çıxana kimi quyruq lazımdır. Quz ətidir. Bir də ki, duz lazımdır. Dəyərli dostlar, həyətdə saxlanılan quzudur. Öz həyətlərinin quzusudur. 20 kg quyruqla bir yerdə 20 kg ətdir. Bilirsiniz ki, bilenler bilir, bilmeyenler için deyirəm ki, bu bizim qədimi yeməklərimizdəndir. O vaxtlar soyducu olmurmuş, yaydan qışa hazırlıq, payızdan daha doğrusu, payızdan qışa azüqə yığırlarmış. Belə bişirirlərmiş, zirzəmlərə, şirəli vedralara, qazanlara yığırlarmış, qışa azüqə saxlayırlarmış. Biz cavanlar da bunu, bu adət ənənəmizi yaşatmağa çalışırıq. İnşallah həmişə yaşasın. Allah xalqımızı qorusun. Amma çox dadlı yeməkdir. Soyuq halda yeyilir əsasən bu yemək. Çox dadlı yeməkdir. Mənim babam rəhmətlikdir. Həmişə biz bu qışa bu yeməkdən hazırlamışıq. Yarım vedra su tökülür. Thank you.
başka bir davru da kuyruğu erdik. Naxçıvan duzudur. Biraz quyruğu tuzatırıq. Dəyərli dostlar, siz belə quyruğu qarışdırırıq ki, yapışmasın. Ətin şəklini tez-tez alırıq, kəf qalmasın içərisində. Yağdan ərimişindən biraz götürürük. Yağı tez götürürük qazana. Yağ tam sindikdən sonra əti qazana tökürük. Bismillah.
bizlərdə yoxdur. Bunu Naxçıvanlı qonşularım deyir ki, bu ətin suyunu biz yenidən ocağa qoyuruq. Qaynayır, tam. Suyu biraz azalır da. Dadlanır, bunu çörəklə, lavaşla yiyirlər. Dəyərli izləyicilər, mən də buradayam. Bugün, şey, belə deyək, kuristi özümüm. Qəşək qovurma pişiririk. Qədimin mətbəximizdən. İyisi buralarla birdir. Bunu çox güman ki, xarici izləyicilər bilmirlər. Bunu sırf mən xahiş elədim qonşudan ki, gəlin bunu çəkim. Belə deyək, xarici izləyicilərimizə bizim Azərbaycan süfrəsini, Azərbaycan milli mətbəxini göstərdim. Bəyəndinizsə də yəqin ki, like eləyərsiniz. Get görmə, get görmə. Nə dadır? Mən dəyərli izləyicilər, bu gün mən çəkməyə bir də yemək üçün baxıram. Get görmə, qovurmaz nə dadır? Ben bunu belə ismay edeyim ben bu dəqiqə. Bu Naxçıvan uzun da olur. Üstüne de Naxçıvan, geçek Naxçıvan uzundan tökürsün hem de. İsteyenler limon da sıxabilir, yağlı olduğuna göre sıxmayı da bilirsiniz. Ben limonla koşturuyorum. Geçek bunu böyle başına damızdırırsınız. Geçek bunu böyle kopardırsan. Oh, bellissimo! Bəh, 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 bundan da. Çox heyif ki, bu dadı kamerayla çatdırmaq olmur. Ət də bir yerdə çox qaynayanda, çox qazanda olanda dadı. Həyin qəsəm, bellissimo. Allah gözüm çıxı. Dəyərli dostlar, buna Naxçıvanda təngö deyirlər, quru lavaş, bu ətin suyundan tökürlər belə. Buna da Naxçıvanda təngöv deyirlər. Əti qaynadandan sonra suyunu çıxardırsan, suyunu qaynadırlar, suyu təmiz azalır. Və belə quru lavaşı bu formada, quru lavaşı boş qaba doğrulur, o ətin suyundan tökürlər. Bunu da belə bir yemək kimi yiyirlər. Bunu da dadına baxaq görək nə dadır. Amma gözlərim çıxdı, ardı tutdu Tüm mikroba hamısı olur yavaş yavaş. Tüslü bir tərəfdən, dadlı yemədi bir tərəfdən. Artıq hazır dinləyimiz. Tam qıpqırmızı qızardıqdan sonra belə bir şirəli vedriyə yığırıq. Dəyərli dostlar, tam yağ üzərinə çıxana kimi yağ tökürür. Dəyərli dostlar, qovurmamızı hazırladık. Qonşum deyir ki, sən lülle kebabı yaxşı hazırlayırsan. Bize bir lülle kebab hazırla. Bir kilogram ətə 400 gram quyruq vururuq. Duz, kəkli otu.
3 ədəd orta boy soğan, 2 diş sarımsaq. Maşından keçirmişəm, möhkəm suyunu sıxmışıq. Baxın, tərkibində su qalmasın. 1 çay qaşığı soda tökülməməsi üçün şişdən. Damaq dadına görə pul biber vururam. Baxın belə, əgər bu tökülmürsə, demək ki, hazırdır, qopursa da. Hazırım. Hazırım, bunu görüyorum. Yoksa da sumaksız olmur da. Lülle kebap da öyle bellissimo. Yağlı olduğuna göre limon da sarı üstüne. Dəyərli izləyicilər, Azərbaycan mətbəxini bəyəndinizsə də kanalımıza abunə olmağı və like eləməyi unutmayın. Gələn videolarımıza qədər. Keçin mən yeməyimi yiyim.